31 Mart Dünya Tiyatrolarının repertuarında olan birbirinden farklı ve rengarenk tamaşalar. Paris, Budapest, Roma, Madrid, Los Angeles, one jump ahead of the bread line, one swing ahead of the sword. I steal only what I can't afford, and that's everything. One jump ahead of the lawman, that's all, and that's no joke. Moscow. Tiflis, Azerbaycan'da ise 31 Mart tarihinde tiyatrolarda yalnız facia janrında tamaşalar oynanır. Danışırsınız ki ben size acı günler görmüşem, hiç düşmanı da artılamazsınız. Ben köram, düzdü, ama ben insanım, insan. Səbəb? 1918-ci ilin mart ayının sonları Bakı şəhərində və Bakı quberniyasının müxtəlif bölgələrində, eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə Bakı Soveti və Daşnak sütundan olan erməni silahlı dəstələrinin azərbaycanlılara qarşı törətdikləri qırğın
Rəsmi mənbələrə əsasən, soyqırım nəticəsində 12 minə yaxın Azərbaycanlı qətlə yetirilmiş. 10 minlərlə insan itkin düşmüşdü. Dəhşətli və faciəvi soyqırımda mülki insanlara zülüm və şiddət göstərilmişdi. Həmin tarixdən bugünə, 31 mart Azərbaycanlıların soyqırımı kimi tarixdə qalmışdı. Azərbaycanın ümumilli lideri Heydər Əliyevin 26 mart 1998-ci il tarixli sərəncamı ilə rəsmi olaraq 31 mart Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur.